Qazi Şirat Cəfərli əslən Sabirabaddandır və onun 22 yaşı var. Vətən müharibəsi başlayanda cəbhəyə yollanan Şiraz, Suqovşan uğrunda gedən döyüşlərdə düşmənin snayperinə tuş gəlib. 5 güllə yara saldım. Yaşat fondu tərəfindən müalicəm düzgün şəkildə olunur. 11 dəfə əməliyyatım olunub. Əvvəl iki barmağımda, yəni ki, bir barmağım amputasiya olub, o birisi barmağlarımda, yəni irəliləyiş, hissiyyat zəif idi. Yəni indi müalicənin nəticəsində, yəni ki, irəliləyişim də barmaqlarım tərpənir, hissiyyatım da güclüdür. Bu ayağımda da elə bir İzarov aparatı var, 5 santda sümü satmır. İndi də bu aparatın nəticəsində, yəni həkimlərin nəticəsində indi bərpa olunub, şükür Allaha, yaxşılığa gedir. 23 yaşlı Faiq Hüseynəliyev Füzuli və Qubadlı uğrunda gedən döyüşlərdə yaralanıb. O da digər qazi həmkarı kimi bir ayağını itirib. Onun da müalicəsi uğurlu gedir. Faiq yaxın vaxtlarda normal həyata qayıdacağı günü səbirsizliklə gözləyir. Bu ayağımda, o digər ayağımda şey əyrildi var. Sinirim yoxdur pəncəmdə, bir də iki damarım yoxdur bu ayağımda, sağ ayağımda. Pəncəm yəni bura gələndə ümumiyyətlə açılmırdı. Yəni indi şükür Allah təmiz açıram, bağlayıram, barmağım da işləyir. Kontraktura da 60% açılırdı, sonradan üzərib indi artıq 75% açılır. Yəni inşallah protezimi də almışam. Az bir müddətdən sonra tam sağalıb, tam gəzəcəm, ayağa qalxacağam. Mərkəzimiz tibbin texnologiyalarının ən müasir standartlarına cavab verən cihaz və avadanlıqlarla təchiz olunubdur və bu da onların müalicəsində ən tez zamanda effekt almağa köməklik görsədən bir vasitələrdən biridir. Hər bir qazinin sağalması bizim həkimlərimizin peşəkarlığının nəticəsidir. Bu da bizim üçün çox sevindirici haldır. Qeyd edək ki, qazilərimizin müalicəsi hələ bir müddət davam edəcək. Onlara tezliklə şəfa diləyirik. Zümrüd Tayyar qızı Tural Qasımov, ATV Xəbər.